Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 21-i 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə 3-cü qarına təmiz bir dənə super jersey inəyi satılır. Yanında bir dənə super bir aylıq jersey dişi balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə 20-21 litr. Mal sahibi qeyd elədi ki, telefonda hələ mal biraz balaca düşüb. Çox iri bir maldır. Təmiz jerseydir gördüyünüz kimi, maşallah olsun, heyvan da göz qabağındadır. Əmcəklər də uzun, sağmağa rahat. Əsl qapıya damazlıq maldır. Kim istəsə buyursun, əlaqə saxlasın. Qiyməti 5800 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Mal da maşallah olsun. Dediyim kimi göz qabağındadır. Kim almaq istəyirsə, bəyənirsə buyursun, əlaqə saxlasın. Getsin yerində sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın.